Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün sizə Xırdalan şəhərində, daha doğrusu Xırdalan dairəsindən yaxın bir ərazidə belə bir 2 mərtəbəli 5 otaqlı həyət və çəkib təqdim eləməyə gəlmişəm. Hal-hazırda evimizin həyətindəyim. Belə bir geniş həyəti var evimizin. Evin çöl görünüşünü çəkib göstərirəm. Həyətində rahatlıqla 2 maşın saxlamaq olar. Kürsülü evdir. Yerdən artıq 4-5 daş hündürlüyün şey olub. Buraya evimizin padvalıdır. Həyətini bir daha çəkib göstərirəm. Belə bir geniş həyəti var. Keçək evimizin içərisinə. Evimizin içərisinə tanış edim sizi. Evə daxil olduqda burada solda yerləşir sanitar qovşağı. Buranın aksesuarları quraşdırılacaq. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də normal ölçüdədir. Bura evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. Tavan gördüyünüz kimi dizaynla işlənilib. Yeri laminatdır. Burada yerləşir evimizin ikinci otağı. Deməli, birinci mərtəbədə yerləşir 2 otaq, 1 mətbəx, 1 sanitar qovşağı. Birinci mərtəbəni tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbəni tanış edim sizi. İkinci mərtəbədə yerləşir 3 otaq, 1 sanitar qovşağı. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbə olan evimizin eyvanıdır. Burada yerləşir evimizin ikinci mərtəbədə olan sanitar qovşağı. Evimizin ikinci mərtəbədə olan otaqlarından biri. İkinci mərtəbədə 3 otaqdır. Gördüyünüz kimi pəncərənin qabağı açıqdır, heç bir maneə kəsmir. Yeri laminatdır, divarlarına boy vurulub. Burada yerləşir evimizin ikinci mərtəbədə olan ikinci otağı. Bütün otaqlarda kombi xətti çəkilib. Burası evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Ümumilikdə 5 otaqlı qupçalı evdir yerləşdiyi Xırdalan dairəsinə yaxın bir ərazidə yerləşir. Evimizin start və qiyməti 110 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəklik edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.